Qanunsuz tikililərlə bağlı Gəncədə fəaliyyət göstərən sahibkarlar və iş adamlarına xəbərdarlıq olunub. Şəhər rəhbərliyinin sahibkarlarla növbəti görüşündə aidiyyatı dövlət qurumları və orqanları ilə razılaşdırılmayan və şəhərin ümumi arxitektur görünüşünə uyğun olmayan tikililərə qarşı ciddi adımların atılacağı vurğulanıb. Bu istiqamətdə mövcud olan neqativ halların, o cümlədən qanuna uyğun fəaliyyət göstərən sahibkarlıq subyektlərinin normal iş prosesinə əngəl olan süni maneələrin ən qısa müddətdə aradan qaldırılacağı diqqətə çatdırılıb. Bununla belə park və istirahət zonalarında mövcud olan yaşayış obyektlərinin norma və tələblərə cavab verəcək şəkildə xidmət göstərməsi nəzarətdə saxlanılacaq. Görüşdə sahibkarların problem və təklifləri də dinlənilib, bir sıra məsələlərin yerindəcə həlli üçün tapşırıqlar verilib.